Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə yeni rəis təyin olunub. Yeni nazir General Polkovnik Vilayət Eyvazovun əmri ilə el arasında bandatlar kimi məşhurlaşan Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə Nəsimi rayon polis idarəsinin rəisi Polkovnik Əbülfət Rızayev təyin edilib. Xatırladaq ki, Əbülfət Rızayev 1968-ci il avqust ayının 11-də anadan olub. Ali pedaqoji və ali hüquq təhsilinə malikdir. Polis sistemində ən savadlı kadrlardan biri kimi qəbul olunur. Uzun müddət Bakı Dövlət Universitetinin hüquq fakültəsində konstitusiya hüququ və inzibati hüquq fənlərindən dərs deyib. 1995-ci ildən həm də Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi sistemində xidmət edir. Polis sistemində xidmətə Ukraynada adi milis nəfərliyindən başlayan Əbülfət Rızayev 1995-ci ildən Azərbaycanda Ordubad şəhər polis idarəsində sahə müvəkkili, Qaradağda əməliyyat müvəkkili, Nəsimi rayonunda cinayət axtarış şöbəsində baş əməliyyat müvəkkili, Bakı şəhər baş polis idarəsinin cinayət axtarış idarəsində əməliyyat müvəkkili, Xətai rayon polis idarəsində cinayət axtarış şöbəsinin rəisi, Xətai rayon polis idarəsinin 37-ci polis bölməsinin rəisi, Sabunçu rayon polis idarəsinin rəis müavini, Şəki rayon polis idarəsinin rəisi, sonuncu təyinatına qədər isə Nəsimi rayon polis idarəsinin rəisi vəzifələrində çalışıb.